Sağ olun dostlar, hoş gördük her birinizi. Gəlin bugün 16 nömrəli testlərin Bank Reconciliation testlərinin izahatını həyata keçirdik. İndi deyirəm bu izahatı həyata keçirdikdən sonra özünüz görəcəksiniz ki, Bank Reconciliation nə qədər qısa, nə qədər az sadə bir dərsdir. Ümumiyyətlə, çalışın birinci növbədə Bank Reconciliation mövzusuna girişəndə oturub birinci kitabı oxumayın. Oturun birinci testlərin həll eləyin. Çünki kitab daha mürəkkəbdir, nəinki testlər. Yəni bu dərsi testlə, öyrənməyə testlərdən başlamaq olar və ən yaxşı yolu da budur ki, çoxlu praktik eləyəsiniz. Çünki bu dərsi siz praktik elədikcə öyrənəcəksiniz. Correction of errors-dur, budur, receivables, payables dərsidir, loans for receivables-dır. Yəni bu tipli dərslərin elə bil ki, nə qədər çox praktik eləsəz bir o qədər yaxşıdır dərsi öyrənmək baxımından. Sonra nəzəri hissəsinə girişməyə məsləhət görürəm. Başlayaq 16.1-ci testdən. 16.1-ci testə nə buyurur? Buyurur, your cash book 31 dekabr ilin sonuna cash book-un balansı 565 overdraft-ındır. Baxın, mən bu testi bu formada həll edəcəm. Comparison, müqayisə verəcəm. Sol tərəfdə mənim cash book-umdur. Sağ tərəfdə isə bank statement-imdir. Cash book nədir? Bank statement nədir? Ümid eləyirəm, artıq nəzəri hissəsini az çox bilirsiniz. Bu anlayışlarla tanırsınız ki, indi testlərlə girişmişsiniz. Cashbook'da cashbook mənim maliyyə hesabatımdır. Bank statement isə bankın maliyyə hesabatıdır. Bank statementi mənim supplier-min, yəni mənə pulla təchiz edən supplier-min bank hesabatı olaraq fikirləşin. Cashbook isə öz bank hesabatımız olaraq fikirləşin bu formada. İndi buyurur ki, bizim bank balansımız 565 overdraft-ındır. Harda? Sual budur. Cashbook'da yoxsa bank statement-də. Gördüyünüz kimi burada cashbook buyurubdur. Ona görə mən götürüb 565 məbləğ yazacağım və o məbləği cashbook'a mənfi yazacağım burada. Niyə görə mənfi? Niyəsini mən sizə deyim. Ona görə biz bunu mənfi yazırıq ki, overdraft deyirdəş olur. Overdraft deyirsin, mənfi yazmalıyıq. Vəssalam. Bunun format painterindən bütün xanalara verək. Bütün xanalara verək. Əla, düzəldi. İndi devam edelim. Digər verilənlərə baxaq. On comparing this with your bank statement at the same date, you discover the following. Müqayisə edin. Bunu bank statementinə müqayisə edəndə deyir, aşağıdakı nüanslar ortaya çıxıbdır. Check for 57 drawn by you. Yəni, 57 dollarlıq çek çəkmişsən, pul çəkmişsən. 29 dekabr has not been presented for payment. Belə çıxır ki, bizim unpresented çekimiz var. Nə qədər? 57 dollar dəyərində. 57 dollar dəyərində bizim unpresented çekimiz olubdur, uşaqlar. Hansı ki, o bank statementdə qeyd olunmayıbdır. Onu qeyd eləyək bank statementdə. Unpresented çek nə edir? Unpresented çek. Bizim bank hesabımızdakı məbləği azaldır. Elə mi? Ona görə mən bunu mənfi olaraq qeyd edirəm. Bu, mənim bank hesabımdakı məbləği azaltmalıdır. Belə baxaq, bu bankın hesabatı olsa belə, mən ona, belə deyim, öz tərəfimdən yanaşıram. Bunu bir növ öz hesabatıma çevirirəm sanki burada mən. Və bank hesabatında bankın mənə müsbət qeyd edib yolladığı şeyləri mən mənfi olaraq qəbul edirəm. Və yaxud mənfi qəbul edib yolladığı məbləğləri isə mən müsbət olaraq qəbul edirəm. Və burada yazıram. Və burada mən öz tərəfimdən yanaşmışam. Nəinki bank tərəfindən yanaşmışam bu hesabata. İndi 57 dollara qeyd elədik. Unpresented check. Bunun adını yazar. Unpresented check. Unpresented checkimiz 57 dollar. Bundan əlavə görək nəyimiz var? A check for 92 from a customer which was paid into the bank has been dishonored. Əla. Müştəri bizə 92 dollarlıq çek ödəyibdir. Eləmi? İndi vəziyyətə siz fikir verin. Müştəri bizə 92 dollarlıq pulu ödəyibdir çeklə. Və biz götürüb birinci növbədə nə edirik? Cashbook-da öz məbləğimizi artırırıq ki, bəs nə yaxşı, bizim pulumuz artdı. 92 dollar artırmışıq məbləği. Ancaq sonradan belə bir nüans ortaya çıxır ki, o çeki gedib banka aparıb biz o pulu öz hesabımıza yatırtmaq istəyəndə çek saxta çıxır. Və çek saxta çıxanda biz bankda yenə heç bir dəyişiklik eləyə bilmirik və qayıdırıq. Cashbook-dakı artırdığımız 92 dollarlıq məbləği azaldırıq. Və unpresented çekində bütün məsələsi bundan ibarətdir, uşaqlar. Nə eləmək lazımdır? 92 dollar bank hesabındakı məbləği azaltmaq lazımdır. 92 dollar azaltdıq. Bu opening, bu 1 olsun, bu 1. Cashbook 1. Bu isə cashbook 2 olsun. Bu da bank statement 1 olsun. Bu isə bank statement 2 olsun.
Yəni, bir, düzəlişlər edilməzdən əvvəlki balansdır. İki isə düzəlişlər edildikdən sonraki balansdır. Bunu belə yadda saxlayaq uşaqlar. Davam eləyək. Daha doğrusu, ikini biz burada qeyd eləyək. İkini biz burada qeyd eləyək. Buradan silək. Uşaqlar, burada qeyd eləyək. Burada qeyd eləməyimiz daha məqsədə uyğun olar. 2. Burada 2 qeyd eləyim. Və bunu da buradan silim. Burada qeyd eləməyimiz daha məqsədli oldu. Davam eləyək. İndi bizə buyurur ki, check 92, əla 92-ni qeyd elədi. Və ən sonunda bizdən nə istəyir? What is the correct bank balance to be shown in statement of financial position 31 dekabr 2013. Statement of financial position da göstərilməli olan doğru məbləğ nədir? Baxın, onu soruşur bizdən. İndi 565 92 mənfi. Deməli, mənim nə qədər overdraftım qaldı? Mənim overdraftım bu ikisini cəmi qədər olmalıdır. Yəni, bu iki mənfi məbləğin cəmi qədər. Yəni, 657 belə deyək. Və bizim də cavabımız olmalıdır. Burada B bəndi, gördüyünüz kimi. B bəndi. Burada da gördüyünüz kimi cavabımız B bəndidir. Və bir şey də qeyd edeyim. Baxın, İndi ola bilər ki, sonrakı misallarda bizdən soruşsun ki, düzəlişlər edilməzdən əvvəl bank statementdəki məbləğ nə idi? Aha, indi bu cür hallar baş verdikdə siz nə edirsiniz? Bu hesablamanı həyata keçirdəndə bunu x qəbul edirsiniz. X. Və belə deyək, bütün bu verilənləri həll elədik, tapdıq ki, 657 doğru balansdır. Və buranı da biz 657 qəbul edirik. Və sonra tərsinə hesablama həyata keçiririk və bu x-i tapırıq. Yəni, x nə olubdur ki, ondan 57 çıxınsan, 657 alınıbdır. Deməli, x nə olubdur? Mənfi 600 olubdur. Olur. X mənfi 600 olubdur. Və sizdən, belə deyim, soruşsa ki, sizin bank statementinizdəki məbləğ nədir? Siz əmin bir şəkildə cavab verə bilərsiniz ki, bank statementdəki məbləğ debit 600-dür. Niyə görə kredit yox, debit, overdraftdır axı, elə deyil. Çünki bank sizə statementi göndərəndə o öz tərəfindən yanaşdığına görə sizin kreditinizi öz debiti qəbul edir uşaqlar. Ona görə. Və bu formada biz bu hesablamanı həyata keçirdirik. Ümid eləyirəm, başa düşdüz fikrimi. Və keçək növbəti, bunu da unpresented check qeyd edeyim. Unpresented check. Keçək növbəti testin. 16.2 nömrəli testin izahatını həyata keçirdik. Buyurur, the cash book shows bank balance 5675 overdraft. Biz götürək, burada qeyd eləyək. 5675 overdraft. 5675 overdraftdırsa, deməli nədir uşaqlar? Mənfidir. Mənfi olaraq qeyd edirik. It is subsequently discovered that standing order for 125 has been entered twice. Sonradan aydınlaşıb ki, standing order 2 dəfə daxil edilib. Şunlar, standing order nədir? Standing order ümumiyyətlə, belə deyək, bank tərəfindən daimi ödənilməsi tapşırılan, banka yəni ödənilməsi tapşırılan icra tapşırığıdır. Bank bu ödənişləri daimi olaraq həyata keçirilir. Biz də bunun qarşılığı olaraq cashbook-da öz ödənişlərimizi qeyd edirik. Ancaq cashbook-da, yəni qısası standing order-a cashbook-da adjustment edilir. İndi isə bizdə cashbook-a bu ödəniş 2 dəfə daxil edilibdir. 2 dəfə daxil edilibsə nə etmək lazımdır? Əlbəttə ki, birini geri qaytarmaq lazımdır o ödənişlərdən. Yəni, bu bizim vəsaitimizdən pulun çıxması deməkdir. Əslində, o normalda azalmadır. Onu bir dəfə azaltmaq əvəzinə 2 dəfə azaltmışıqsa, onda bir dəfə də biz nə etməliyik uşaqlar? Bir dəfə də geri qaytarmalıyıq. Geri qaytardıq. Və son olaraq qeyd edir ki, dishonored check for 450 has been debited in the cash book instead of credit. Dishonored check nədir? Saxta çəkdir. Saxta çəklər banka gedir. Bankda ona heç bir əməliyyat icra edilmədiyinə görə bizə o çək geri qayıdır. Hansı ki, biz ona cashbook-da öz qeydlərimizi aparmışdıq. Və biz nə edirik uşaqlar? Cashbook-da həmin saxta çəki
çek qədər artırdığımız məbləği silirik. Yəni bizə ödəniş edirlər çeklə. Həmin çek saxta çıxır. Biz cashbook-da məbləğimizi artırırıq. Sonra gedirik banka, görürük ki, bankda bu çek saxtadır. Bu çekimizi götürüb geri qaydırıq, gəlirik cashbook-da o artırdığımız məbləği azaldırıq. Nə qədər azaldılmalıdır? 400 azaldılmalıdır cashbook-da. Ancaq burada deyir ki, 450 azaldılmaq əvəzinə 450 artırılıbdır. Yəni, kredit edilmək əvəzinə debit edilibdir cashbook-da. Onda nə eləmək lazımdır? 900 azaltmaq lazımdır ki, 900 azaltmaq lazımdır ki, biz bu səhvi düzəldək olur. Və bu verilənlərin hər birini biz nəzərə alanda doğru balansımız cashbook-da olur 6450, hansı ki bizim doğru cavabımız da elə 6450 overdraftdır. What is the correct bank balance? Doğru bank balansı 6450-dir. Bu belə. Biz keçək 16.3-cü testə. 16.3-cü testdə nə budur? Əla. 16.3-cü testdə buyurur ki, a business had a balance at the bank 2500. Əla. Bizim bankdakı balansımız nədir? 2500 start of the month. Yəni, ayın əvvəlindəki balansımız 2500-dür bankda. Nə gözəl. 2500 qeyd elədim. Opening balansı. Sonra buyurur ki, during the following month, it paid for materials invoiced at min less trade discount. Yəni, 1000 dollar ödəniş eləmişik və ondan da nə qədər pul discount eləmişik? 20% discount eləmişik. Gəlin hesablayaq onu, 1000. Buna 20% discount edilibsə əgər, 1000-ə 20% discount edilirsə, şualar, o zaman onun neçə faizi qalır? Onun 80% qalır, yəni 0,8 hissəsi bu formada. Ondan sonra bizə buyurur ki, ardıca da settlement discount olub 10%. Aha. It received a check from a cash from a customer in respect of an invoice 20 for 200. Aha. Check də qəbul eləmişik 200-dür. Belə deyir, subject to settlement discount of 5%. Əla. Ayın axırındakı məbləği istəyir bizdən. Birinci belə eləyək, bu 1000-in cash discount hissəsini də hesablayaq 10% və çıxaq. Çünki normalda bu çıxılmalıdır. Cash discount hissəsini də hesablayırıq. Cash discount hissəsini də hesablayanda yerdə qalan məbləğin neçə faizi qalırdı bizdə? Əgər cash discount 10%-dirsə, onda yerdə qalan məbləğin 90% qalmalıdır bizim əlimizdə. 0,9 verdi 720. İndi biz ödəniş eləmişiksə, əgər 720. During the following month, it paid for materials. Ödəniş eləmişiksə, bu oldu bizim paymentimiz. Və ödəniş nə olmalıdır ki, olar? Əlbəttə ki, ödəniş mənfi olmalıdır. Ona görə bu məbləği biz mənfi olaraq qeyd edirik. Davam edirik. It received a check from a customer in respect of an invoice for 200. Müştəridən, belə deyim, invoice qəbul eləmişik. 200 dollarda subject to settlement discount of 5%. Hansı ki, bunda settlement discountı var, 5%. Bundan da settlement discountı çıxacaq. Yəni, müştəridən 200 dollarlıq, belə deyim, pul qəbul eləmişik, göndərdiyimiz invoice-ə görə. Və nə qədər endirim eləmişik müştəriyə? Müştəriyə eləmişik, inşallah, 5% endirim. Deməli, bu 200-ün 95%-ni qəbul eləməliyik biz. 200-ün 0,95. Allah, deməli nə qədər pul qəbul eləməliyik? Reseptimiz olmalıdır 190. İndi isə closing balansı tapaq. Closing balans bərabər olacaq 2500. Çıxılsın 720. Üstə gəlinsin 190 və cavab olmalıdır 1900. Neçə? 70. 1970 bu formada. Və 16.3-cü cavabı da gördüyünüz kimi A bəndidir. İndi isə keçək 16.4-cü testin izahatını həyata keçirdik. 16.4-cü testdən nə buyurur? Buyurur ki, the bank statement on 31 oktyabr 2017 showed an overdraft of 800. Overdraftımız var. Overdraftımız nə qədərdir? 800-dür. Əla. Ancaq bank statement göstərir bunu. Onda biz niyə? Bank statementdə yazaq həmin məbləği gəlin birinci növbədə. Bank statementdə yazaq ki, 800 overdraft var.
Qeyd elədik. 31 oktyabr 2017. On reconciling the bank's statement, it was discovered that a check drawn by your company seçsən had not been presented for payment. Əla. Və burada buyurur ki, müqayisə zamanı üzə çıxdı ki, 80 dollarlıq unpresented check var və bu unpresented check, belə deyək, bank statementdə qeyd olunmayıbdır. Yəni, payment üçün təqdim edilməyibsə, bu da deməkdir ki, bank statementdə qeyd olunmayıbdır. Bank statementdə biz bunu qeyd eləsək, nə baş verməlidir? 80 dollarlıq unpresented check-ə görə azalma baş verməlidir. Unpresented check bu formada. Bundan sonra nə baş verir? And that a check for 130 from a customer had been dishonored. Əla, yəni 130 dollarlıq, 130 dollarlıq çekdə dishonored çek olubdur. 130 dollarlıq çek dishonored çekdir 30 oktyabr 2017-ci ildə. Gəlin bu 130 dollarlıq çeki, dishonored çeki də neyini cashbook-da qeyd edək. 130 dollarlıq dishonored çek. Və mənfi olaraq qeyd olunmalıdır. Bilirsiniz ki, dishonored çek neyinir? Sizin cashbook-dakı məbləğinizi azaldır. Qeyd elədik belə. Bundan əlavə nəyimiz var? 130-u da qeyd elədik. 30 oktyabr 2017. But that this had not yet been notified by to you by the bank. Yəni, bank tərəfindən sənə bildirilməyib. İndi bildirildi, belə deyildi, məlumatımız oldu və biz onu cashbook-da qeyd elədik. Bu 130-dan söhbət gedir. What is the correct bank balance to shown in the statement of financial position? Yəni, maliyyə hesabatında göstərilməli olan doğru məbləğ nədir, uşaqlar? Baxın. Maliyyə hesabatında göstərilməli olan doğru məbləğ 880-dir. Belə deyib, bank statementdə bütün səhvlər düzəldildisə, onda deməli bank statement düzdür və cashbook-dakı məbləğ də bu doğru məbləğə bərabər olmalıdır. Və bir şey də deyim, yəni götürüb buradakı, yəni bu hesablamanı geri qaytarıb, yəni belə deyək, 880 üstə gəlsin 130. Yəni götürüb 750-ni cavab olaraq götürməyin. Çünki bu doğru cavab deyil. 750 məbləği bu səhv düzəldilib, daha doğrusu bu məlumat verilməzdən əvvəl olan belə deyək, məbləğ idi. Bu məlumat verildi və məlumata görə düzəliş elədi və əlimizdə qalan məbləğ oldu 880. Bax, bu formada yanaşmaq lazımdır. Və doğru məbləğ həm bank üçün, həm də cashbook üçün 880-dir. Belə 880 oldu. Gəncədə düzmə almışıq cavabı. B variantı 880. Allah, deməli düz almışıq. 16.4 belə. İndi isə keçək 16.5-ci testin izahatını həyata keçirdik. 16.5-ci testdə nə buyurur? The following information relates to a bank reconciliation. Verilən informasiya bank reconciliation ilə əlaqəlidir. 16.5. Buyurur ki, the bank balance in the cash book before taking the items below into account 8970. Yəni, bu verilən itemları nəzərə almazdan əvvəl bank balansımız nə qədər olubdur? 8970 overdraft. Yəni, mənfi 8970 olubdur. Qeyd edək bunu. Sonra buyurur ki, bank charge of 550 on the bank statement have not yet been entered in the cashbook. Bank charge bilirsiniz də, bank charge bank tərəfindən, belə deyim, sizə tətbiq edilən faizlərdir. Hansı ki, bank özü avtomatik onu bank statementdə qeyd edir. Ancaq siz də gərək onu ne eləyəsiniz? Öz cashbookunuzda qeyd eləyəsiniz. Deməli, ne eləmək lazımdır? Bu 550-ni öz cashbookunuzda qeyd eləmək lazımdır. Uşaqlar, və qeyd edirəm mənfi olaraq. Ondan sonra buyurur, the bank has credited the account in error 245 which belongs to another customer. Bank səhvən götürüb, belə deyim, bizim bank hesabındakı məbləğimizi 245 kredit eləyibdi. Bank əgər özü üçün kredit eləyirsə bizim məbləğimizi, yəni öz tərəfindən baxıb kredit eləyirsə, bu deməkdir ki, bank bizim məbləğimizi artırır. Axı supplier-dir.
Elə fikirləşin. O bizim məbləğimizi artırıbdır. Deməli, o bizim məbləğimizi 245 artırıbdır. Biz nə etməliyik? Biz həmin məbləği 245 azaltmalıyıq uşaqlar. 245 yox, daha doğrusu 425 məbləği azaltmalıyıq. Yəni o düzgün şəkildə biz öz bank hesabımızı 425 tanıyarak azaltmalıyıq. Çünki gec və yaxud tez bank o məbləği net geri qaytaracaq. Biz bəri başdan geri qaytarırıq o məbləği. 425 artımı azaldırıq. Və sonra nəyimiz var bizim? Buyurur ki, check payments totaling 3275. Yəni check payments 3275 have been entered in the cash book but have not been presented for payment. Bu unpresented checkdir. Unpresented check də hara gedir uşaqlar? Gedir bank statementə və bank statementdəki məbləğimizi azaldır bu formada. Sonra checks totaling 5380. But checks totaling 5380 have been correctly entered on the debit side of the cash book. Bu qədər check neyinibdir? Cashbook'da but have not yet hala belə deyə bu 3380 checks totaling have been correctly entered on the debit side cashbook deyirsə, bu deməkdir ki cashbook'dakı məbləği düzgün şəkildə artırmışıq but have not been paid in at the bank. Bunu lodgements olarak başa düşə bilərsiniz. Deməli lodgements nə qədərdir? 5380. Hansı ki lodgements nə etməlidir? Bizim bank hesabındakı məbləğimizi artırmalıdır. Bu lodgements. Pul yatırımı. Qeyd edeyim onu. Bir yeni bir anlayış olarak çıxdı qarşımıza. Ona görə qeyd elədim. Sonra bizim nəyimiz var? Burada bir dənə yeni anlayışımız var idi. Bank charge 425. Daha doğrusu üzr istəyirəm 550 bank charge. Bank charge bu formada devam edeyim. Sonra bizim dedi what was the balance as shown by the bank statement before taking the items into account. Diqqətlə oxuyun deyir what was ne idi balance bank statementdə bütün bu səhvləri düzəltməzdən əvvəl bütün bu verilənləri nəzərə almazdan əvvəl bankdakı balans nə idi. Baxın, burada bir x deyirdimizsə, həmin o x-i istəyir bizdə. Yalnız o x-i tapaq. O x-i tapmaq üçün birinci növbədə correct balansı tapmaq lazımdır. Cashbook-da, hansı ki o həm bank statement üçün, həm də cashbook üçün doğru məbləq olacaq. Correct balance olmalıdır. 9520, məbləğimiz mənfi bu qədər idi, biraz da mənfi oldu. Oldu 9520. Və bu da bərabər olmalıdır buna. Və indi x nə olub ki, ondan bu məbləğləri çıxıb bu 5380-in üstündə gələndən sonra 9520 almışıq. O sualın cavabı da belə olacaq. Mənfi 9520 üstə gəlinsin 425 üstə gəlinsin 3275 çıxılsın 5380. Bu çıxmanı düzgün edirik. 5380 bu formada. Deməli məbləğ olubdur nə qədər? 11200. Cavabımız olacaq nə? 11200 mənfi, yəni overdraw. Bu formada cavabımız oldu. B məndə gördüyünüz kimi. İndi keçək 16.6-cı testin izahatını həyata keçirdik. Buyurur ki, the following bank reconciliation bank statement has been prepared by trainee accountant. Yəni təcrübəsiz mühasib tərəfindən hazırlanıbdır bu bank reconciliation. Balance per bank statement overdrawn bu qədər. Əla. Bank statementdəki məbləği verir bizə. Deyir, bu qədər overdrawn idi. Gəlin qeyd edək. Per bank statement. Daha doğrusu bank statementə görə olan məbləğ. Əslində bu verilənlər hamısı belə deyim, accountant tərəfindən həyata keçirilirsə, deməli cashbook-dakı hesablamalardır bunların hamısı. Və biz bunların hamısını cashbook-da qeyd eləməliyik. 16.6 qeyd eləyək, mənfi. Və sonra lodgements credited after date. Lodgements nə qədər olubdur? Lodgements bank hesabları ilə üzləşdirmədə daha doğrusu
Bu bank hesabıdırsa, gəlin bunu burada qeyd edək. Belə daha doğru olar çünki. Belə daha doğru olar, dostlar, bu formada. Lodgement creditor after date. Lodgement nə qədər olubdur? Lodgement, çünki niyə görə orada qeyd elədim? Çünki bu train accountant elə bizim məsələni bizim həll elədiyimiz kimi həll edib. Bank statementə baxıb cashbook-u düzəldibdi. Deməli, mən həm də bank statementi qeyd edib orada hesablamalar aparmalıyam ki, cashbook-da da düzəliş edeyim. 36840 bu formada qeyd elədik. Lodgements creditor after date. Lodgements bu qədərdir. Yəni düz edib belə lodgements üstünə gəlməlidir bu məbləğin. Lakin səhvi harda edib? Bu 36840-ı müsbət qəbul edib, ancaq bu mənfi olmalıdır bizim üçün. Sonra unpresented checks, unpresented checks. 43620. Hansı ki bu unpresented check uşaqlar mənfi olmalıdır. Amma bu götürüb müsbət yazıbdı. Deməli səhv yazıbdı. Qeyd elədi. Sonra isə cashbook-dakı balans, daha doğrusu bu bank statement-dakı balans alıb və cashbook-un balansı olaraq qəbul edibdir. Assuming the amounts stated for items other than cashbook balance are correct, what should be the cashbook balance be? Qızın sözün qısası doğru balansı istəyir bizdən. Gəlin biz doğru balansı hesablayaq. Bərabərdir bu. Şey yansın bu. Şey yansın bu. Bu üçünün cəmi bank statementdən bu üçünün cəmi bizə cashbook-dakı doğru məbləği verməlidir. 29220. Gəlin baxaq. 29220 debitmi? Cashbook-da xeyr. Bu debit olmayacaq, kredit olacaq. Çünki overdraftdır. Ona görə bizim doğru cavabımız olmalıdır D bəndi. Və buradan da gördüyünüz kimi 6-cı testin cavabı D bəndidir uşaqlar. Gəlin də 16.7-ci testin izahatını həyata keçirdik. Baxaq. Deyir, which two of the following items require entry in the cashbook? Verilənlərdən hansı ikisi cashbook-da entry edilməlidir? Checks paid in, subsequently dishonored. Əla. Bu düzgün variantdır. Bəli, dishonored çeklərə cashbook-da düzəliş edilir. Bu düzdür. Error by bank. Bank tərəfindən edilən səhv elə bankda düzəldilməlidir. Cashbook-da deyil. Bank charge. Bəli, bank charge-sə biz düzəliş edirik cashbook-da. Lodgements and unpresented checks isə bank statement-də qeyd olunur. Ona görə cavabımız olacaq. Cavabımız olacaq. Buradan da gördüyünüz kimi A və C variantları. İndi keçək 16.8-ci testin izahatını həyata keçirdik. 16.8-ci testdə buyurur ki, in preparing company's bank reconciliation statement, the following items are causing the difference between the cashbook balance and the bank statement balance. Yəni, reconciliation həyata keçirərkən aşağıdakılar, belə deyim, following items, aşağıdakılar fərqə səbəb olur. Nə alaq, gözəl. Which of these items will require an entry in the cashbook? Verilənlərdən hansına cashbook-da düzəliş etməli? Gəlin düzəliş edək cashbook-da. Ya daha doğrusu aid edək hansına? Bank charge, dediyim kimi, cashbook-da düzəldilməli olan bir itemdir. Niyə görə? Çünki bu bankda qeyd olunur avtomatik olaraq. Cashbook-da isə düzəltmək bizim bir mühasibin üstünə düşür. Müəssisənin mühasibinin üstünə düşür. Çünki müəssisənin bankı avtomatik olaraq qeyd edir və müəssisənin mühasibədə bunu qeyd eləməlidir. Uzlaşdırmalıdır, uyğunlaşdırmalıdır bank hesabatı ilə. Sonra error by bank mean, yəni bank tərəfindən, yəni səhv baş veribdir. Bank tərəfindən baş verən səhvlər elə bank tərəfindən də düzəldilməlidir. Yəni bizim məsələn mühasibinin üstünə bu əziyyəti, bu yükü ata bilmərik. Ondan sonra lodgements not credited. Lodgements-dir, unpresented check-dir. Bunların hər ikisinə bank statement-də düzəliş edilir. Direct debit eynən bank charge kimi cashbook-da belə deyim, düzəldilməsi lazım olan bir itemdir. Ondan sonra check paid in company but dishonored. Dishonored checklərdə ən əvvəldən qeyd elədiyim kimi cashbook-da düzəldilməli olan bir itemdir. Və cavabımız olmalıdır 156 B bəndi. Görək doğru cavabı almışıqmı? Çox şükür, doğru cavab almışıq. İndi keçək 16.9-cu testin izahatını həyata keçirdək. 16.9-cu testdə buyurur ki, the following bank reconciliation statement has been prepared by train accountant. Əla. Yenə eyni temadır, bayaqki misallardan biri ilə. Təcrübəsiz mühasib tərəfindən yenə hazırlanıb bank statement və gördüyünüz kimi
bəzi səhvlər var. O səhvləri düzəltmək də artıq bizim üstümüzə düşür. Gəl 16.9-cu testin həllini həyata keçirdik. 16.8-i silək. Burada qeyri-adi bir enter eləməyə ehtiyac yoxdur. 16.9-u isə gəl birlikdə həll edək. Deməli, buyurur ki, 3860 overdraftımız var. Götürüb bunu müsbət olaraq yazıblar, ancaq bu müsbət olmamalıdır. Bu mənfi olaraq qeyd olunmalıdır. Bundan əlavə, less unpresented checks. 9160'da unpresented checkimiz var. Unpresented check de bizim bank statementdəki məbləğimizi azaldır. Bundan əlavə, deposits credited after date əla. Yəni, deposit lodgement'dir. Lodgement bizim bank statementdəki məbləğimizi artırmalıdır uşaqlar. Bu formada. Və nəticəyə baxaq. Nəticə də olmalıdır. Bu. Çıxılsın bu. Və üstə gəlsin bu. 3670 cash olmalıdır bizdə. Yəni, bizim cash bookumuz göstərməlidir ki, əslində, yəni bank statementdən düz gəlirsə, göstərməlidir ki, bizim doğru məbləğimiz 3670 balans at bankdır. Yəni, bizim balansımız, müsbət məbləğimiz var, 360-670, nəinki overdraft. B bəndi olmalıdır cavab. Gördüyünüz kimi cavabımız B bəndidir, 16.9-da. İndi isə keçək 16.10-cu testin izahatını həyata keçirilir. Nəzəri testdir. Buyurur ki, which of the following statements about bank reconciliation are correct? Yəni, bank reconciliation-dan bağlı verilənlərdən hansı doğrudur? Oxuyaq birincini. Difference between cash book and the bank statement must be corrected by means of a journal entry. Buyurur ki, cash book və bank statement arasındakı fərqlər journal entry vasitəsilə düzəldilməlidir. Bu səhv bir fikirdir. Mən bayaqdan burada bank statementi belə deyim. Gördüyünüz kimi bayaqdan bank statementindən cash book-un düzəlişini həyata keçirdirəm. Mən harda, yəni belə deyim, T-accountdan istifadə elədim? Harda jurnaldan istifadə elədim deyə bilərsinizmi? Heç yerdə journal entry vasitəsilə düzəldilmir. Journal entry-də nələr qeyd edirdik? Biz chapter 4-5-6-dan bilirik ki, journal entry vasitəsilə non-current assetlərin alışı, satışı qeyd olunur və yaxud da unusual transactionlar qeyd olunur journal entry vasitəsilə. Belə deyək, jurnalda biz bunları qeyd edirik. Belə deyək, ona görə jurnalın vasitəsi ilə həll olunmayacaq bu məsələlər. İkinciyə baxaq, birinci düz deyil, ona görə B və C bəndi rahat çıxa bilərsiniz. İkinci yəqin ki, düzdür. In preparing a bank reconciliation, lodgements recorded before date in the cash book, but credited by the bank, after date should be reduced and overdrawn balance in the bank statement. Əla, buyurur ki, bank reconciliation hazırlanan zaman lodgementlər, recorded, qeyd olmuş lodgementlər cashbookda but credited by the bank after date should reduce an overdrawn balance. Yəni uzun sözün qısası burada deməyə çalışır ki, lodgement gərək bank hesabımızda bizim overdraftımızı azaltsın. Düzdür, lodgement əslində bizim bank hesabımıza yatırdığımız pul vəsaitidir və bank hesabına yatırdığımız pul vəsaiti də bizim belə deyim bizim banka olan borcumuzu, yəni bizim overdraftımızı, bankdakı mənfi məbləğimizi azaldır. Belə bilinsin. Ona görə 2 düzdür. Doğru cavablardan biri 2-dir. Qeyd edək. İndi baxaq. 3-ə və 4-ə. 3-də buyurur ki, bank charges not yet entered in the cash book. Cash booka daxil edilməmiş bank charges-lər. Yəni, bankın bizə tətbiq elədiyi faizlər should be dealt with by an adjustment in the bank reconciliation statement. Yəni, bank statementdə, belə deyim, bununla bağlı düzəlişlər edilməlidir. Mən bunu qeyd eləmişəm. Bank charge-lərə cash book-da düzəliş edilir, nəyə ki, bank statementdə. Ona görə 3 səhvdir. Bank charge-lərə cash book-da ona görə düzəliş edilir ki, bank özü avtomatik olaraq bu düzəlişləri həyata keçirdir öz hesabatında və göndərir bizə məlumatı. Biz də mühasib olaraq müəssisənin cash bookunda düzəlişləri həyata keçirdir. Yəni, görə üçü doğru cavab olaraq qəbul edəmirəm. Dördə baxaq. If a check received from a customer is dishonored after date, a credit entry in the cash book is required. Düzdür. Dishonored checklər bizim cash bookdakı məbləğimizi azaldır deyə biz credit entry həyata keçirdirik.
cashbook'dakı məbləği azaltmalıyıq. Ona görə doğru cavabımız olacaq 2 və 4, yəni A bəndi. Buradan da gördüyünüz kimi 10-cu cavabı A bəndidir. Doğru cavab. İndi keçək 16.11-ci testə. 16.11-ci testdə nə buyurur uşaqlar? Buyurmuş ki, the following information relates to a bank reconciliation. Verilən informasiya bank reconciliation ilə bağlıdır. Nə gözəl. Gəlin də bu informasiyaları aid olduğu yerdə 16.11-də qeyd edək. Birinci də nə buyurur? The bank balance in the cash book before taking the items below was 8970. Bir dəfə də müsbət balans verində. Hamısını elə mənfi verirlər. 8970 overdraft. Ancaq cashbook'da dediyinə görə mən cashbook'da qeyd elədim. Diqqətli olun. Bank charge 550 on the statement. Bank statement have not been entered in the cashbook. 550 bank charge olubdu və biz bunu qeyd eləməmişik. Nəyə? Bank charge-ı qeyd eləyək. Mənfi olaraq qeyd edirik. Bayaq da qeyd elədiyim kimi bank charge bizim cashbook'dakı məbləğimizi azaldır. The bank has credited the account in error. Biz 425 which belongs to another customer. Bu misal təkrardır, yoxsa mənə elə gəlir. Bu misalın cavabına baxıram, 11200. Əla. Bu misal, dostlar, 16.11-ci misal. Sizə verəmirəmsə, burada bizim 16.5-ci misalla eyni misaldır. Əla. 16.11-ci misal, yəni niyə belə ediblər? 16.11-ci misal 16.5-ci misalla eynidir. Və burada da cavab 11200-dir. Ümid edirəm 16.5-ci misala qayıdıb baxa bilərsiniz özünüzdə. Eyni misaldır tamamilə. Bunu bir də həll etməyə ehtiyac görmürəm. Keçək 16.12-ci misala. Sadəcə olaraq 2 dəfə bir misaldan veriblər. Eyib yox. Canlar sağ olsun. The following attempt at a bank reconciliation statement has been prepared by Q Corporation. Əla. Q şirkətinin bank reconciliationıdır. Assuming the bank statement balance 38600 to be correct, what should the correct balance be? Deməli 38600 balans əgər buyurur ki, düzəldiləcəksə, onda doğru balans nə olacaq cashbook-da? Yəni bundan söhbət edir və gəlin indi baxaq, hamısı bir-bir aid olduğu yerə yazır. 38600 belə deyək. Yazılacaq harda? 16.12-də. 16.11-i silim. Bu təkrar oldu. Ona görə. Buna ehtiyac yoxdur. Sildi getdi. Bunu bank statementdə qeyd eləyək. Bu formada. Sonra deposit not credited. Bəli, lodgmentdən gedir söhbət. Düzgün başa düşmüşsünüz. Sonra, unpresented checks 3300. Unpresented check nə ilə əməldir? Bizim məbləğimizi azaltmalıdır. Qeyd eləyək. Və indi bizdən, belə deyək, nə istəyir? Cashbook-dakı doğru balansı istəyir. Əla. Cashbook-dakı doğru balans olmalıdır. Bunların cəmi. Deməli, cashbook-dakı doğru balans olmalıdır. 700 overdraft. Cavab oldu C bəndi. Gördünüz kimi. Bəli, cavab C bəndi. Tam eləyək. 16.13-cü testin izahatını həyata keçirdik. 16.13-də nə buyurur? After checking a business cashbook against the bank statement, which of the following items could require an entry in the cashbook? Verilənlərdən hansı? Bəli, cashbook-da entry edilməlidir. Verilənlərdən hansını cashbook-a daxil eləməliyik? Entry-ni cashbook-da eləməliyik. Bank charge qeyd eləmişdim bayaq da. Cashbook-da entry edilməlidir. Ondan sonra dishonored check-lərə də həmçinin. Sonra checks not presented. Bu unpresented check-di. Bu cashbook-da düzəliş edilməyəcək buna. Deposit not credit. Bu da lodgement-dir. Buna da bank statement-də həmçinin düzəliş ediləcək. Credit transfer entered in the bank statement. Credit transferdə bankın elədiyi səhvdir və bank o səhvi ilə bankda düzəltməlidir.
Heç nə qalmadı ki. Yox, bircə saniyə, bircə saniyə. Bu kredit transferi biz səbirli olaq, axırda qaydarıq. Standing order-ə demişdik ki, bank cashbook-da düzəliş edilir. Bunlar düzdür. İndi baxaq keşə. Kredit transfer entered in bank statement. Bank statement-də qeyd edilmiş kredit transfer. Harada qaldıq? Ha, kredit transfer entered in the in bank statement. Kredit transfer entered in bank statement direct credit'dir. Yadda saxlayın. Direct credit. Ve biz de demişik ki direct debitlere ve direct creditlere cashbook'da düzeliş edilir. Baxın, bunu yaddan çıxartın. Kredit transfer entered in bank statement. Yani bank statement'da sizin belə deyim, hesabınıza pul atızdırılır avtomatik olarak. Ve siz de cashbook'da ne inemelisiniz? Öz belə deyim, pulunuzu artırmalısınız. Ve bank hesabında kredit deyilsə, bank direct kredit deyilsə, bu o deməkdir ki, bank sizin hesabınızı ne inibdir? Özü için kredit edibdir. Yəni, elə göstəribdir ki, mənim filan müştəriyə filan qədər kreditim var, filan qədər borcum var. Yəni, bizə borcu olduğunu göstərir o kreditlə. Ona görə direct kredit deyəndə səhv başa düşməyin, götürüb cashbook-dakı məbləği azaltmayın. O bankın dilindən deyilən sözdür o direct credit. Biz o bank direct credit deyirsə biz götürüb cashbook-a debit eləməliyik. Direct debit deyirsə biz götürüb cashbook-a kredit eləməliyik. Bu belə 1 2 5 6 oldu bizim doğru variantlarımız A bəndi. İndi isə keçək 16.14-cü testin izahatını həyata keçirdək. 16.14-də buyurur ki, the following macroreconciliation statement has been prepared for a company. Dərsi testlərdəndir. İnanmıram izahat güclü izahata ehtiyac olsun. Birbaş keçək elə həllinə. 16.14 və overdraftdır. Əlbəttə ki məbləğ overdraft müsbət bir məbləğ də vermir ki rahat başlayıq misalı həll edilməyə. Overdraft mənfi ilə başlayırıq. Deposits credited after date 64.100 də belə deyək, credited after date, yəni lodgement-dir, 64.100 qeyd elədik. Unpresented checks nə qədərdir? 44.200. 44.200 unpresented checks-də nə etməlidir? Məbləği azaltmalıdır bu formada. Və çətin bir misal deyil bu, ona görə tez həll edirəm. Bu, üstə gəlsin bu. Nəticə olmalıdır 19.000. 900, yəni cashbook-dakı doğru məbləğ olmalıdır, 19.900. We're assuming the amount of the overdraft per bank statement 39.800 is correct. What should be the balance in the cashbook? Qısası, yəni bu 39.800-dir, əgər düzdürsə, doğru məbləğ cashbook-da nə olmalıdır? Yəni bunları götürüb düzgün yazdıqda, bunu mənfi yazdıqda, ondan sonra bunu mənfi qəbul elədiyi də deposits credited after date bunu müsbət unpresented check-i mənfi qəbul elədiyi də doğru məbləğ olmalıdır 19.900 overdraft və doğru cavab olmalıdır B bəndi qeyd elədim belə buradan da gördüyünüz kimi cavab B bəndidir davam eləyək 16.15 16.15-də gördüyünüz kimi məncə hesablamağa ehtiyac yoxdur burada 16.15-də baxaq bir-bir oxuyaq, ehtiyac olsa hesablama həyata keçirdik. Listed below five potential causes of difference between company cashbook balance and its bank statement. Deyir, aşağıda 5 dənə səbəb var, hansı ki bu səbəblərə görə cashbook-la bank statement bir-birinə düz gəlmir. Və ən axırda da yəqin deyəcək, istəyəcək ki bizdə cashbook-a daxil edilməli olan enterlər hansıdır? Banka, bank hesabatına, bank statement-ə daxil edilməli olan entrylər hansıdır? Gəlin bir-bir oxuya. Hansılar ki, cashbook-a daxil edilməlidir, onları sarılayaq və sonra ən axırda aid edək. Baxaq. Checks recorded and sent to suppliers before 30 noyabr 2019 but not yet presented for payment. Yəni, checks recorded and sent to suppliers. Nə qədər? Buyurur ki, təchizatçılara göndərilən, daha doğrusu, təchizatçılara edilən ödəniş. Presented, not presented for payment. Yəni, unpresented çeklərdən söhbət gedir uşaqlar. Unpresented çekədə biz bank statement-də düzəliş edirik. Ona görə bunu sarılamayacaq.
An error by bank. Bank tərəfindən edilən error elə bankda düzəldilməlidir. Ona görə içində götürmürəm. Bank charge cashbook-da düzəldilməlidir. Düzdür. Bunu qeyd eləmişəm mən dəfələrlə. Dördüncüye bak. Checks paid in before but not credited by the bank until 3 Decabr 2013. Checks paid in before yəni bizə ödənilmiş çeklər. Bu da lodgementdir, belə deyək. Hansı ki bank tərəfindən qeyd olunmayıbdır. Lodgementə də harada düzəliş edilir? Lodgementə düzəliş edilir bank statementdə. Beşinciyə baxaq. The check recorded and paid dishonored. Əla, dishonored çeklərə də qeyd etmişəm ki cashbook-da düzəliş edilir. Deməli, üçüncü və beşinciyə harada düzəliş edilməlidir? Bankda. Cavabımız olmalıdır B-məndə. Yerdə qalanlar isə bank statementdə düzəliş edilməlidir və doğru cavabımız da gördüyünüz kimi 15 oldu. Bu qədər dostlar. Testlərin izahatı bu qədər. Son olaraq qeyd edeyim ki, videonu bəyəndinizsə o zaman bəyən butonuna basın, bəyənin. Bundan sonra video paylaşın dostlarınızla, sizin kimi qoyunlarda istifadə eləsinlər və həmçinin subscribe olmağı da unutmayın kanalımıza yeni videolardan xəbərdar olmaq üçün. Eyni zamanda da bir şey qeyd edeyim, aşağıda sağda gördüyünüz kimi bizim əlaqə nömrəmiz var, həmçinin e-mail ünvanımız var. Nə suallarınız olsa, nə fikirləriniz olsa bizimlə əlaqə saxlaya bilərsiniz, heç bir problem yoxdur. Lap cavablandırmasaq da gec-gec sizin suallarınızı cavablandıracaq uşaqlar, qətiyyən narahat olmayın. Ancaq son olaraq bir şey də qeyd edeyim ki, heç bir maliyyədə məqsəd güdülmür. Yalnız və yalnız cavanlarımıza, yoldaşlarımıza, dostlarımıza, həm vətənlərimizə kömək olmaq məqsədi ilə iş dünyasına addımlayan və yaxud iş dünyasında olan sertifikata ehtiyacı olan dostlarımıza kömək olmaq məqsədi ilə hazırlanıbdır bu videolar. İnşallah növbəti videolarda görüşmək ümidi ilə. Sağ olun, özünüzlə müğayət olun. Ümid edirəm ki, həqiqətən də sizə bir faydası toxundu hazırladığımız videolar. Hələlik dostlar.